Ölümcül xəstəliklər sırasına daxil olan bağırsaq xərçəngi son mərhələyə qədər ağrısız davam edə bilər. Bu sözləri Səhiyyə televiziyasına müsahibəsində ümumi cərrah uzman doktor Xəyal Aslanov deyib. Qalın bağırsağın xərçəngində və ya polibində hər zaman şikayət olmur. Hətta %80 hallarda o şiş toxuması böyümədikcə, ətrafındakı sinirləri sıxışdırmadığı müddətcə ağrı şikayəti olmur. Daha çox qanaxma şikayəti olur, rektal qanama, yəni defekasiya sırasında nəcislə birlikdə qan görülməsi və ya qara rəngdə bir nəcisin görülməsi xəstələrdə daha çox tarif etdikləri şikayətlərdir. Hər nəcisdə qan görülməsi xərçəng xəstəliyi deyil, hətta %80 xərçəng xəstəliyi deyil. Daha çox bu proktolojik bölgənin xəstəliklərindən olur, bu hemoroidlərdən, anal çatlardan və ya fistüllərdən daha çox görünür. Həkim eyni zamanda bağırsaq xərçənginin aşkarlanması və əməliyyatı barədə də məlumat verib. Kolonoskopiya həm gastroenterologlar, həm cərrahlar tərəfindən icra edilən bir prosedurdur. Bu bir əməliyyat deyil, bir prosedurdur və bu prosedur dayana bilən xəstələrdə narkozsuz belə icra edilə bilirkən, daha çox ağrıya dözümsüzlüyü olan xəstələrdə çox yüngül narkoz verilərək narkoz altında da proses icra edilə bilər. Təqribi sürəsi, vaxtı 15 ilə 40 dəqiqə arasında dəyişir. Çünki hər insanın qalın bağırsağın uzunluğu fərqli olur və anatomik olaraq əyrilikləri fərqli olur. Hər xəstədə 15 dəqiqə çəkmir, hər xəstədə 40 dəqiqə çəkmir. Önəmli olan burada prosedurun bir ağırlaşma olmadan tamamlanmasıdır. Ümumi cərrah uzman doktor Xəyal Aslanov həmçinin qeyd edib ki, ildə bir dəfə ümumi müayinədən keçmək insanların sağlamlığı üçün çox vacibdir. Erkən mərhələdə təyin olunan xəstəliklərin müalicəsi həm həkimlər, həm də pasientlər üçün çox daha rahat və asan başa gəlir.